Vətən müharibəsi memorial kompleksi və Zəfər Muzeyinin yeri məlum olub. Bu barədə reporta Mədəniyyət Nazirliyinə məlumat verilib. Azərbaycan Respublikası Prezidentinin 3 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Azərbaycan xalqının vətən müharibəsində göstərdiyi misilsiz qəhrəmanlığın və qazandığı möhtəşəm tarixi zəfərin nümayiş etdirilməsi, şəhidlərimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə yaradılacaq Vətən müharibəsi memorial kompleksi və Zəfər Muzeyinin yeri olaraq Xətai rayonunda Hərbi Qənimətlər Parkının ərazisi müəyyən edilib. Mədəniyyət Nazirliyindən bildirilib.